Yani sevdiyimiz aktör var, Yurski. Sergey Yurski. Sergey Yurski çox gözəl, çox mədəni, çox belə nə bilim, İstedadlı. İstedad əlbəttə ki, alicənab insandır. Yəni onun üçün, yəni bu yeni aktyordur, gəncdir, ya yaşlıdır, hamı ilə eynidir. Mən Lyubimovla tanış olum, rejissor Lyubimov. Yuri Lyubimov. Görkəmli teatr xadimi. Sonra tədbirlərdə tez-tez bizim tədbirlərə yarmonikda gəlib bizə. Yəni yarmonik. Max Zakharovla görmüşəm şəkildə. Max Zakharov, onda mədəniyyət forumunda orada tanış olmuşuq. Məsələ yadıma düşdü. Bizim bir istedadlı aktyorumuz var, Eldəniz Rəsulov. O həm də dublyaj ustasıdır. Allah can sağlığı versin. O bir dəfə məndən bir təxminən 9 ilından öncə, 8 il öncə olardı. Söhbət elədik, Yurski ilə söhbət düşdü. Deyir, bir dəfə deyir, mən Bakıdan çox güman ki, Şirevdən getdi deyəsən, o filmin çəkilişlərindən sonra qayıdırdıq bir yerdə. Təsadüfən deyir, Yurski ilə təyyarədə yan-yana oturmuşuq. Və mən deyir, necə sevinirəm ki, bu belə sənətkarlar, Eldəniz mənim özü də məşhur idi, amma Yurski deməli, onun çox sevdiyi aktyorlardan. Deyir, biz uçanda səhərə kimi deməli, səhər üzü gəlib çatdıq Moskvaya. Yolda teatrdan, kinodan söhbət eləmişik. Və deyir, səhər üzü idi, hələ səhər tam açılmamışdı. Mən dedim ki, indi siz planınız nədir, evə gedirsiniz? Dedi ki, yox, mən indi evə gedə bilmərəm. Çünki mənim həyat yoldaşım və qızım yatıblar. Mən dedi, evə girsəm, onlar ayrılarlar. Dedim, şəhərdə biraz gəzim. Sonra necə sadəlikdir bu? Mən bir dənə onu da deyim ki, çox sadə inanan insandır. Onu tez-tez alladıblar. Yəni o Juliklar, maşeniklar onu alladıblar. Onlar çox pul mənimsiblər. Güya bu maşınla gedəndə bunların maşınını cızır, belə bir şeylər olur və ondan pul alırlar. O da verirdi. Sonra bunun üstü açıldı, bunu efirdə zətdə dedilər. Çox sadə adamdır.